İnsan həyatı acı və şirin tərəfləriylə birlikdə yaşayır. Amma bəzən bu tarazlıq pozulur və tərəzinin acı tərəfi daha ağır olur. Çətinliklərlə keçən belə ömür yolunun yolçularından biri Əmirxan Zeynalovdur. Əmirxan müəllimin 84 yaşı var. O, təbiəti, sıldırım qayaları, sərin bulaqları ilə dillər əzbəri olan Laçında dünyaya göz açıb. Ali təhsilini bitirdikdən sonra Laçın rayonuna dil ədəbiyyat müəllimi təyin olunub. Sonra təşkilatçı müavin və məktəb direktoru vəzifəsinə yüksəlib. Həyatının ən məhsuldar dövründə təəssüf ki, elə həyatın çətin üzü ilə qarşılaşıb. Ömrünün ən gözəl illərini keçirdiyi vətən torpağından ayrı düşən Əmirxan müəllim həmin zaman gördüklərini heç zaman unuda bilmir. Mən mindim maşına gəldim, amma üzü arxaya oturdu. Ayrılmaq istəmir. Üzü arxaya oturdum, gəldim, tığış deyirik. Laçına çatmamışdıq. Orada bir qadın, Məmmədova, əhbər qızı, deməli gəlib maşın axtarmağa, əlində bir yaylıq piyada Laçından qayıdıb gedir. 44 kilometr piyada gəlib, cada Laçına, maşın tapmayıb, oradan əlində, hələ də o gözümün qabağına gələndə, deyirəm, ay Allah, gör, nə vaxt o yazıflar, apardı sellər saranı, bir ala gözlü balın. Hələ də o mənim, amma qutardı, gəldi, bir oğlu qızı vardı, Bakıda dünyasını dəyişdi. Heç vaxt yadımdan çıxmaz. Öz yurt yuvasından didərgin düşən Əmirxan müəllimin üzərində daha çox məsuliyyət vardı. Çünki o, həm ailə başçısı, həm də məktəb direktoru idi. Bu səbəbdən də indiki Hindaq qəsəbəsinə çatar-çatmaz ilk işi müəllimləri yerbəyer etmək olur. Onlar üçün yeni məktəb yaratmağı özünə vəzifə borcu bilir. Məktəbdən də götürdüyüm əmir kitabları olub, bir də mühür ştamp olub. Ayrı bir şey yox. Onu da niyə? Ora binnət kişi vardı, Allah rəhmət eləsin, uzun müddət məktəbdə xadim işləyib. O odun doğranıb məktəbə gəlirdi, oğlu zadı yoxdur, qızı yoxdur. Deyirdim binnət, niyə oduna? Deyirdi, yox, yox. Uşaqlarla ona odun apartdırıb qoydururdum. Dedi, Əmirxan müəllim, ona bir arayışa ver pensiyalım. Arayış yazdım, verdim, o saati övladı sadı yoxdu. Pensiya aldı. O öldü o günə qədər. Bana alkış veriyordu. Övladlarıma tavşırırdım ki bir nata kömək. Hem de müəllimlerin əmək yerləşdirməliyəm, məktəb açmalıyam, müəllimler işləməlidir. Ama aç sus harada kalmalıdır. Getdim icra aparatına Hindarxında. Demek tamam orta məktəb vardı, yekə. Uşaq bağçası vardı, orada bizə daş kömür yığılan otağıdır, nə bilim, Cibilxana oraları dedi, təmizliyim, orada məktəbi yerləşdirdim. Əlif Hacıyev, Ələsgər Novruzov kimi Azərbaycanın milli qəhrəmanlarına dərs deyən Əmirxan müəllim, min bir əziyyətlə yaratdığı yeni məktəbdə də mərd, qorxmaz və təmpərvər oğulların yetişməsində əvəzsiz rol oynayıb. Həmin oğullar isə aldığı təhsilin, yediyi vətən çörəyinin haqqını verərək Azərbaycan torpaqlarını, Qarabağı azad etdi. Özü də mərd-mərdanə vuruşaraq, canı qanı bahasına, tarixdə misli görünməmiş qəhrəmanlıq göstərərək. Lələtəpə yüksəkliyinin alınması bizim qələb böyünkü, yəni 20-ci il 40 günlük qələbəmizin bir növrəsini qoydu. Çünki Lələtəpə yüksəkliyi elə bir yerdədir ki, Dağlıq Qarabağın bütün ərazisi Xankəndə də daxil olmaqla bizim nəzarətimiz altında olub. Bax, bu qələbə nəyin sayəsində oldu? Xalq birliyi. Ordu ilə xalqın birliyi. Xalqlar rəhbərin birliyi. Bu birlik bizim qələbəmizi başa çatdır. Salam, əsker! Əsker! Bu birlik, bu həmrəylik yumruq olub düşməni əzdi, məğlub etdi. Azərbaycan xalqına yenidən xoş gün, zəfər, qələbə gətirdi.
Təşkilatın hər üzünü görən həmyerlilərimiz üçün 30 il əvvəl pozulan ədaləti, tarazlığı yenidən bərpa etdi. Əmirxan müəllim 28 il, 6 ay, 12 gündən sonra Laçın azaddır sözünü eşitdi və həmin gündən bəri torpağına qayıdıb yeni həyat qurmağı, yenidən cavanlaşmağı səbirsizliklə gözləyir. Laçın təhvil veriləndən bəri doğma kəndindən çəkilən videolara və evinin şəkillərinə baxır. Sevinir, qürrələnir, kövrəlir və planlar qurur. Ağsaqqalın Laçınla bağlı arzuları sonsuzdur. Arzum budur ki, məsələn, Qubadlı, Zəngilan, Cəbrayıl, Ağdam, Suqovşan, Kəlbəcərə taxılan bayraqları İlham Əliyev, Mehriban xanım Əliyevə ilə birlikdə Laçının ən uca zirvəsi olan 40 zirvəsinə taxsın. Və orada arzum budur, istəyim budur, dalım deyəcəm. Orada elə bir qəsir tikilsin ki, nə onu top tüfək dağıtmasın, nə ildirim dağıtmasın, ora yazılsın. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan xalqı. Qarabağ Azərbaycandır.